بسم الله الرحمن الرحيم. السلام عليكم ورحمة الله. Hürmətli sinirlərim və okalarım. Mənə ismim Məryəm. Allah sizlərdən razı bilsin. Mən sizlərə hozir İslam arkanını aytıb və şərhlə vermoqçuyam. Başladıq. İslam arkanları 5-də. Birincisi şəhadət keltirişlik. İkincisi namaz. Üçüncüsü zakat. Dördüncüsü rüza. Beşincisi hac. İndi mən sizlərə hamısını bittə-bittə şərhlə verməkçiyəm. Birincisi şəhadət keltirişlik. Əşhədə ən la ilahə illallah və əşhədə ənnə Muhammədən Rasulullah. İkincisi namaz. Kunuga 5 vaxt namaz oxuşluq. Bondat namazı, 2 rəkat sünnət, 2 rəkat fərz. Peşin namazı, 4 rəkat sünnət, 4 rəkat fərz və 2 rəkat sünnət. Asr namazı, 4 rəkat fərz. Şam namazı, 3 rəkat fərz və 2 rəkat sünnət. Xuftan namazı, 4 rəkat fərz, 2 rəkat sünnət və 3 rəkat vitr. Üçüncüsü zakat. Boy adam kambağal insana pul verişlik. Törüncüsü rüza. Bir yilgə bir ay Ramazan öyüde rüzü tutuşlik. Beşincisi hac. Agar musulman insan kudreti yetsa umrida bir madde Allah'ın baytini ziyaret kılışlik. Esselamu aleyküm ve rahmetullah. Allah sizlerden razı olsun. Sizlər xursan, sizlər məqəkə. حي على الفلاح.